Salamlar hamıya. Bugünkü videoda hesabaz vasitəsilə onlayn olaraq ev telefon nömrəmizin balansını necə artıracaq onu göstərəcəm. Bunun üçün yenə Chrome açırıq və axtarma yerində hesab az yazaraq sayta daxil oluruq. Ev telefon nömrəmiz Naxçıvan qeydiyyatında olduğu üçün bölmədən Naxçıvan bölməsini seçirik. Açılan bölmədə isə Naxt telefon bölməsinə daxil olurum. Burada ev telefon nömrəmizi yazırıq. Davam et vurduqdan sonra haqqımızda olan məlumatları göstərilir. Burada ilk birinci xanada telefon üçün abunə haqqı yazılan yerə daxil oluruq, onun qarşısındakı ödə bölməsinə. Sonra məbləği qeyd edirik. Maaş kartımızı yazırıq və davam et bölməsini vururuq. Bir daha bizə ödəyəcəyimiz məbləği və nömrəmizi göstərir. İstəyimizdə dəqiq olub olmadığımızı yoxlayır və kartımızın nömrələrini yazmaq üçün bölmə açılır. Nömrələri yazdıqdan sonra ödə seçənəyini vuraraq ev telefon nömrəmizin balansını artırmış oluruq.